Salam kanalımızın dəyərli izləyiciləri. Yeni yasamalda 2 otaqlı yeni bir mənzərimiz satışa çıxmışdı. Mənzər yeni yasamalda İnşaatçılar metrosuna 7-8 dəqiqəli piyada məsafədə. Yeni yasamalın düz mərkəzində, Bazar Store'un arxasında, bizim market üzbəriz binada 18 mərtəbəli binanın 12-ci mərtəbəsində yerləşir. Sahəsi 77 kvadrat metrdir. Qazlı kutçalı binadır. Bura mənzilimizin mətbəx hissəsidir. Sizi digər otaqlarla ətraflı tanış edəcəm. Video keçməzdən öncə xahiş olunur. Videonun sağ küncündə yerləşən kanala abunə olma düyməsini basaraq həm bizə dəstək ola bilərsiniz, həm də satışda olan digər mənzillərdən daim xəbərdar ola bilərsiniz. Bura mənzilin belə gördüyünüz kimi gediş hissəsidir. Burada solda mənzilimizin sanuzeli yerləşir. Əla təmirli mənzildir. Dəyərində ucuz qiymətə satılır. Mənzilin qiyməti 95 min manatdır. Sahəsi 77 kvadrat metrdir. Kutsalı mənzildir. Burada döşəmə gördüyünüz hissələr, dəyərli izləyicilər, bunlar hamısı istifoldur. Əla təmirlidir. Giriyaşa mənzildir. Mənzilimizin mətbəxdən də balkona çıxışı var. Mənzilin 2 balkonu var. Stil sistemi mənzildə kombidir. Qaz çıxacaqları da quraşdırılıb. İndi sizə mənzilin digər otaqları ilə tanış edəcəm. Burada solda mənzilimizin gözəl yataq otağı yeniləşir. Geniş ölçüyə malik yataq otağımız var. Xüsusi zövqlə təmir olunub, dizayn olunmuş bir mənzildir. Həmçinin bayaq baxdığımız balkona yataq otağından da çıxış var. İndi səssi mənzilin zalı ilə tanış edəcəm dəyərli izləyicilər. Burada mənzilimizin geniş bir zalı yerləşir. Mənzilimizin zalından da balkona çıxışı var. Mənzilin 2 balkonu var. Gördüyünüz kimi gözəl təmir olunmuş bir mənzildir. Yeni təmirlidir. Təmir ihtiyacı yoxdur. Qaz, işıq, su binada daimidir. Sənədi kutçadır. Dəyərli izləyicilər, bir daha ümumi olaraq xatırladıram. Mənzil yeni yasamalda, yeni yasamanın düz mərkəzində, Əsəd Əhmədov küçəsində 18 mərtəbəli binanın 13-cü mərtəbəsində yerləşir. 77 kvadrat metr sahəyə malikdir. Mənzilin qiyməti 95 min manatdır. Ətraflı məlumat üçün aşağıda göstərilən nömrələrlə əlaqə saxlaya bilərsiniz. Fikirlərinizi rəy bölməsində də qeyd etməyi unutmayın. Siz də mənzilinizin satışını həyata keçirmək istəyirsinizsə, bizimlə əlaqə saxlaya bilərsiniz. Diqqətinizə görə minnətdarım.